Salam əziz izləyicilər. Bu videoda 15 oktyabr tarixində keçirilmiş hədəf sınağına aid olan fizika suallarının izahını verəcəm. Video 1-ci ixtisas bloku və 4-cü ixtisas blokuna aid 11-ci sinif suallarını əhatə edəcək. Növbəti videoda 10-cu sinif suallarının da izahını paylaşacağam. İlk olaraq 1-ci ixtisas bloku və A variantının sualları ilə başlayıram. 1-ci sual Ədədi qiyməti sürətin vahid zamanda dəyişməsinə bərabər olan fiziki kəmiyyət hansıdır? Təcilin düsturunu xatırlasaq, a = delta v / t, yəni v - v0 / t idi. Bu düsturdan t-nin yerinə 1 qoyanda a = delta v olur. Yəni vahid zamandakı sürət dəyişməsi təcilə bərabərdir. Elə təcilin təriflərindən biri də sürətin dəyişmə yeyinliyidir. 32 Aşağıdakı şəkillərə uyğun doğru düsturları müəyyən edin. Əvvəlcə vektoriyal cəm qaydasından görə bilirik ki, burada F1 vektoru ilə F2 vektorunu toplayanda F qüvvəsini verir, çünki onların istiqaməti eynidir. Bu modulları isə 2 ilə tapırıq, yəni üçbucaq alta kvadratların cəmi ilə. Gəldik bu 3 ikinci şəkllə. İkinci şəkildə A ilə B-yə diqqət etsəz, bir nöqtədən başlayır və oxun ucu, yəni C-nin ucu A-ya doğrudur. Bu vektorların fərqinə uyğundur. Bu şəkildə yazırıq a - b = c. -yə. Niyə a - b deyirik? Çünki fərq hər zaman azalana, yəni a-ya -yə doğru yönəlir. Burdan da c = a - b-dir. Həmçinin c-nin modulunu tapmaq istəyəndə köçəklətr teoremdən istifadə edirik. 4-dən başqa hər biri doğrudur. 4-ün olduğu cavabları atırıq. Cavab olur 1, 2, 3 və 5. 33. Fırlanan diskin üzərində götürülmüş A nöqtəsinin sürəti Vdir, B nöqtəsinin sürətinin A nöqtəsinə nəzərən nisbi sürətini müəyyən edin. Burada A nöqtəsinin sürəti Vdirsə, məsələn, A nöqtəsi belə fırlanır, V sürəti ilədir, deyək ki, fırlanma istiqaməti belədir. B nöqtəsinin sürəti olacaq 3V. <coughs> Çünki V = omega Rdir. Diskin üzərində sürət radiusla, deməli düz mü tənasibdir və b-nin a nöqtəsinə nəzərən sürətini tapanda vba əks olduğuna görə vb + va-dır. vb-nin yerinə 3v, va-nın yerinə v yazanda cavab olur 4b. D variantı. Yəni sualda birinci ona diqqət elədik ki, a-nın radiusu r/3, b-nin radiusu r olduğuna görə a-nın sürəti b-nin sürətindən 3 dəfə azdır. Yəni əgər a-nın sürəti v-dirsə, b-nin sürəti 3v-dir və əks olduğuna görə, əks olduğun hardan bilirik? Mərkəzdən müxtəlif tərəflərdədir. O-dan müxtəlif tərəflərdədir. Əks olduğuna görə də nisbi sürət tapanda topluyuruq. 34. Şəkildə cismin təcilinin zamana xaslıq qrafiki verilmişdir. Cismin sürətinin zamana xaslıq qrafığı həm hazır və həm hazır ola bilər. Diqqət edirsiniz, təcil mənfidir, a < 0-dan. Ümumiyyətcə sürət qrafiklərində qraf aşağı doğru gəlirsə, yeyinirsən, yavaşsın fərqi yoxdur, orada təcil mənfi olur. 1 3-cü bunu ödür, 1 də 6 ödür, yəni cavab 3 və 6-dır. 2 və 5-də təcil 0-a bərabərdir, çünki bərabər sürətlidir. Ona görə 2 və 5 olan cavabları burdan atırıq. Və 6-ya, e, deməli 4-ə baxsaq, 4-də yuxarı getdiyinə görə a böyükdür 0, 1-də də a böyükdür 0. Cavab 3 və 6-dır. Yəni hər hansı qrafiklər aşağıya doğru gəlirsə, orada təcil mənfidir. Yuxarı gedəndə müsbət. <coughs> sürət qrafiki sabit olanda isə təcil 0-a bərabərdir. 35. Həcmi 3 litr olan mayenin kütləsi 1.2 kq-dır. Mayenin sıxlığını tapın. ρ = m/V düsturunu istifadə edərək kütlənin yerinə 1,2, həcmin yerinə isə V = 3 litr. Bunu kub metrə çevirəndə 0,003 kub metrdir. Yəni mində 3. Ona görə də bunu yaza bilərik 3 * 10^-3. Yuxarı çıxanda cavab olur 1200 / 3 400 qram / metrin kubu. B variantı. 36. Qravitasiya səsinin intensivliyinin vahidi hansıdır? B cisində vahidi hansıdır? J-nin düsturunu yazsaq, J bərabərdir F bölünsün M-dir. Yəni Nüton bölünsün kq-dır. Əsas vahidlərə gətirsək, metr bölünsün saniyə kvadratıdır. Yəni sürətləşmə təcil olduğuna görə təcilin vahidi ilə eynidir, amma bizdən Nüton bölünsün kq-ı istəyir. Yəni B bəndi. 37. İki disk toxunaraq sürüşmədən fırlanır. Onların üzərində AB nöqtələrinin dövrətmə tezlikləri, xətti sürətlərin nisbətini müəyyədin. Birincisi bu tip fırlanmalardır, yəni bu belə fırlanır, bu da ikisinə fırlanır. Bunu qarşılı ötürmə kimi düşünəcəyin, bu bir-birinə toxunan dişli çaxmalar kimi də baxa bilərsiz. Ona görə də hər zaman VA = VB-dir. Sürətlər, çünki qarşılı ötürmədə deyirik, sürətlər eynidir. Sürətlər bərabər olduğuna görə Biz nisbi sürəti tapanda, yəni VA bölünsün VB-ni tapsaq, bu olacaq 1. Tezlik baxımındansa tezlik radiusla tərs mütənasibdir. Ona görə də NA bölünsün NB bərabərdir RB bölünsün RA. RB-nin yerinə R yazırıq, RA-nın yerinə 3R. Nisbət bizə verir 1/3. Tezliklər nisbəti 1/3 sürətlər nisbəti isə 1-ə bərabərdir. Sürətlər nisbətini ona görə 1 götürürük ki, bu deməli qaşıqlı ötürməyə bənzəyir. Yəni eyni diskin üzərindədir. Üzr istirirəm, e e eyni sürətlə fırlanırlar bir-birin, çünki deyir ki, sürüşmədən fırlanır. Yəni bir-birin eyni sürətlə fırlanacaqlar. Dişli çarxlar kimi fikirləşə bilərsiniz. 36, ə, 38. 6 kilometr/dəqiqəni metr/saniyəyə çevirəm. Burda 6 kilometr bölünsün dəqiqədir. 6-nı yerində saxlayırsınız. Kilometrin yerinə 1000 metr, dəqiqənin yerinə 60 saniyə. 0-ın 1-inə paranda 600-ü 6-ya böləndə cavab olur 100 metr bölünsün saniyə. 39. Sükunət vəziyyətindən düzxəttli bərabər təzərlərlə başladığı cisim zamanın birinci yarısında 40 metr yol gedərsə, ikincisində nə qədər yol gedər? Burda ardıcıl saniyədə yollar nisbəti ardıcıl tək ədədlərin nisbəti kimidir. Yəni 1-ci saniyədə x qədər yol gedirsə, 2-ci saniyədə 3x qədər yol gedəcək. Ona görə də 3-ü vuracağın 40-a cavab olur 120. Bunu n-ci saniyədə yolun düsturunda görə bilərsiz. Ln = a/2 (2n-1)dir. Yəni ardıcıl saniyədə yollar nisbəti ardıcıl tək ədədlərin nisbəti kimidir. Gürxəndə sual. Bucaq sürətinin zamanla asılı qrafnəsən 5 saniyə ərzində radiusun dönmə bucağını hesablayın. Fi bərabərdir omega t-dir, çünki omega bərabərdir fi bölünsün t düsturu var, amma fiqur veriləndə fiqurun sahəsini tapacaqsınız. Burada düzbucaqlı olduğuna görə çox da fərqi olmur. 6 vurulsun 5 cavab olur 30 radian. Üçbucaq olsaydı omega t bölünsün 2 yazardınız. 41. Aşağıdakı şəkildəki radiusları uyğun olaraq R, 2R və 3R olan ABC kürələri verilmiş. Kürələrin sıxlıqları arasında hansı nisbət doğrudur? Eyni kütləlidir. Kütlələr bərabərdir. Yəni burdan həcm baxımından bilirik ki, kürənin həcm düsturu V = 3/4 π R kubodur. 1-ciyə R kubu yazsaq, 2-ci 2R iki olduğuna görə artıq 8R kub olacaq. 3-cü isə Demə nə olacaq? Bütün kubu 27 r kubu. Kütlələr bərabərdir. Ro bərabərdir m bölünsün v düsturuna görə sıxlıq həcmlə tərs aslıdır. Yəni həcmi az olanın sıxlığı ən böyükdür. Ro 1 ya da ro a böyükdür ro b-dən, o da böyükdür ro c-dən. A-nın sıxlığı daha çoxdur. A b-dən böyükdür. B də c-dən. Əyrçütlə eynidirsə, həcm artdıqca sıxlıq azalır. Yəni sıxlığı az olanın həcmi çox olur. Çünki sıxlıq vahid həcmə düşən kütlədir. 42. MV kvadrat bölə yer ifadəsi ilə hansı fiziki kəmdə təyin edilir? Bu qüvənin düsturudur. Hardan gəlir? A-nın mərkəzə qaçma təcili düsturunu bilirsiniz, V kvadrat bölə yer. F də bərabərdir MA-dır. Bu da olacaq M V kvadratı bölünsünər mərkəzdən qaçma ya da mərkəzə qaçma qüvvəsinin düsturu kimi düşünə bilərsiz. 43. Düz xəttli bərabər sürətlə hərəkət edən avtomobilin sürəti 75 km/saatdır. Avtomobilin 2-ci saatda getdiyi yolu hesablayın. Burada düz xəttli bərabər sürətlər şey edilirsə, v = konstantdır və hər saat eyni qədər yol gedir, yəni sürəti qədər yol gedir. Ona görə də S 2-ni deyəndə belə sadəcə yazırsınız 75 km. Sürətinin 75 kilometr/saat olması onun hər saat eyni qədər yol getməsi deməkdir. Yəni V-nin T-dən əslığını çəksək, zaman oxuna parallel düz xəttdir. Bu 1, bu da 2-ci saatdarsa, 2-ci saatda getdiyi yol elə 75 kilometrə bərabərdir. 2 saat desəydi 150 götürərdik, 75-i 2-yə vurardık, amma 2-ci saat dildiyinə görə elə 75 götürürük. 44. Cisim 10 dəqiqədə 300 dövr etmişdi. Tezliyi tapın. Tezliyin düsturunu tapanda n bərabərdir böyüm bölünsün t-dir. Kəmetləri yerinə yazırıq. Böyüm 300, 10 dəqiqə 10 vurulsun 60-dır. Yəni 600 saniyədir. 10-la 10 bununla da buna paranda 3-ü 6-ya bölürük, cavab olur 0.5 saniyə üstü -1. 45. Yer səthində sükunətdə olan 20 kq kütləli cismə təsir edən ağırlıq qüvvəsini modulun hesablayın. Ağırlıq qüvvəsinin düsturunu yazsam, F ağırlıq bərabərdir mJ sükunətdə olan 20 kq. 20-ni 10-a vururuq, cavab 200 N. 46. Maddi nöqtənin verilmiş radiuslu çevrə üzrə dövrətimə periodün 3 dəfə artıranda təcil necə dəyişər? verilmiş radiuslu deyil. Verilmiş radiuslu olduğuna görə r bərabərdir konstantı götürürük. Radius sabittir. Və a bərabərdir omega kvadratı r-dən omega-nın yerinə 2 pi böl t qoysaq olur 4 pi kvadratı r bölünsün t kvadratı. Yəni t-dən kvadratik tərs asılıdır. Periyodu 3 dəfə artıranda 9 dəfə azalır. kvadratı dəfə azalır. <laughs> görsətdi. Şəkildə o nöqtəsindən əlçədə başlayan çayın digər sahilərinə doğru üzən üç üzgüçünün sürət vektorları göstərilmişdir. Üzgüçülərin çayı keçmə müddətlərində hansı münasibət doğrudur? Bölcülər arasında məsafə bərabərdir. Çayı keçmə müddətini tapanda çayın eninə baxsaq, burdan 1 2 3 4 5-dir. Çayın eni S = 5x yazıram, yəni hər damanı 1 götürək və çayı keçmə müddətinin düsturu T = S bölünsün V y-dir. Yəni y toplananına görə baxırıq. V1y bərabərdir 1-dir. V2y burdan damağı sayırsaz 3-dür. V3y isə 2 damad. Sürəti çox olan tez keçdiyinə görə burdan alırıq ki T2 kiçikdir. Yəni ən tez keçən T3-dən, o da kiçikdir T1-dən. Ən geç keçən 1 olacaq. Ona görə 1 böyükdür 3-dən, o da böyükdür 2-dən. Sürəti çox olan, daha doğrusu, sürətin y toplananı çox olan çay tez keçər. Çünki çayın keçmə müddətini bu düsturla tapırıq: çayın e n-i bölünsün vy. Çünki t-nin düsturu t bərabərdir s böl v-dir. Əgər s eynidirsə, burada da s eynidir, hamısı 5x-dir. x də bir damanın ölçüsü idi. Deməli, v-si böyük olanın zamanı kiçik olacaq. Sürətləri müqayisə edəndə gördük ki, birincinin Vy-i. Deməli, 1, ikincinin Vy-i 3, Üç, üçüncü isə 2-dir. Sürəti ən böyük olan 2 ən tez keçəcək. Ona görə T2 kiçikdir 3-dən, o da kiçikdir 1-dən. Yəni lap müddət olaraq desək, deyək ki, bu 10 saniyədirsə, bu 20 saniyə, bu da 30 saniyə olacaq. 48 Dövrətimet periodunu təyin etmək üçün hansı cihazdan istifadə etmək olar? Saniyə ölçəndən, çünki periodun düsturu T = 2π/n-dir. Həm period, həm tezlik, həm də bucaq sürəti saniyə ölçənlə ölçülür. 49. Çevrə üzrə hərəkətdə cismin çevrə üzrə 5 metr/sürətləri şeydir. 1/2 periodda onun sürət dəyişməsinin modulunu hesablayın. Sürət dəyişməsinin modul dediyinə görə periodun yarısında Əgər desəydi modulca dəyişmə sıfır olardı. Amma burada v burada da v belədir. Sürətlər əks istiqamətdə olduğuna görə delta v bərabərdir 2v-dir. 2 vurulsun 5 cavab olur 10 m/s. Yenə qeyd edirəm, sürətin modulca dəyişməsi desəydi sıfırdı. Amma dəyişməsinin modul dediyinə görə yer dəyişmədə olduğu kimidir yarı periyodda, yəni 1/2 periyodda əks düşdüyünə görə 2V olur. 50. İki cismin hərəkət tənlikləri verilmişdir. Görüşənə qədər birinci cismin getdiyi yolu hesablayın. Görüşmə məsafələrini həll etmək üçün birinci işimiz koordinatları bərabərləşdirməkdir. Yəni 10 - 5t = 3t - 46-ya. Burdan 8t = 56 T e bərabərdir 7. 7-ci saniyədə görüşüblər. 1-incinin görüşənə qədər getdiyi yolu tapanda S1 bərabərdir VT ilə V1 * T 7 * 5 cavab olur 35 metr. 2-ci desey idi 3 * 7 21 olardı. 51. Kütləsi 15 kq, təcili 4d isə qüvvənin qiymətini hesablayın. F = ma düsturundan istifadə edəcək. 15 vurulsun 4, cavab 60 Ndur. 42. Aşağıdakı şəkildə iki müxtəlif bölcülü xətciklər verilmişdir. Elven diaqramından əsasən uyğunluğunu müəyyən edin. Deməli, bir bölcüğün qiyməti 0.1dir. Burdan 0.1 smdir. Öncə birinci xəttçəşə baxsaq Sıfırdan 1 arasında 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10 bölcü var. Ona göre 1 bölünsün 10 bu verir 0.1. Bu birisinde ise sıfırdan 10 arasında 1, 2, 3, 4, 5 bölcü var. 10 bölünsün 5 bu da birinci Birincide bir bölcün kıymeti 0.1'di bu birinciye aitti. Bir bölcünün kıymeti 2 santimetredi ikinciye aitti. Mütlek hatası 0 tam %5'ti. Bunun xətası 0.5-dir. Yəni birinci xəttə aiddir. Mütləq xətası 1-dir. Bura aiddir. Uzunluq ölçmək üçün istifadə olunur hər ikisi. Cavabı isə 1 2 3 kimi istədiyinə görə cavab 1 3 2 4 üzr istəyirəm. Burada 5 də hər ikisi ilə aid olan. 5 3-cü də tək olacaq. Ona görə 1 3 2 4 və 5 cavab B variantdadır. Yenə diqqət edirsinizsə 1 3 2 kimi verib cavabı isə 1 2 3 kimi istəyir. Əlli üç. Cismin kütləsi haqqında aşağıdakı verilənlərdən hansı doğrudur? Vektorial fiziki kəmiyyətdir, yanlışdır. Qollu tərəzili adlanan cihazla vasitəsilə ölçülür, doğrudur. Cismin aldığı təcildən tərs mütənasib asılıdır, yanlışdır. Cismin ataletliyinin miqdarı ölçüsüzdür, 4 doğrudur cismin tərsən qüvvənin əvəzləyicisi ilə düz mütənasib başladı. Burada 2 dördü tam götürə bilərik, amma cismin kütləsi haqqında əgər kütlənin düsturunu yazsaq m = f/a-dır. Yəni cisdə kütlə verilmiş cisim üçün bunlardan asılı deyil. Amma düstur olaraq baxanda təcilə tərs mütənasib və qüvvə ilə düz mütənasib deyə bilərik. Bu sualda yalnız 2 dördü götürürəm. Yenə qeyd edirəm. Sualda biraz qeyri-dəqiqlik var. Əgər verilmiş cisim desəydi, kütlə nə qüvvədən, nə də təcildən asılı deyil. Çünki siz təcili artırsaz, qüvvə artır, beləcə kütlə dəyişmir. Suala bir ulduz işarəsi qoyuram. Sualda belə bir qeyri-dəqiqlik var. 54. Cisim yer səthindən r, er, 2r er və 3r er kədər uzaqlıqda ağırlıq qüvvəsi necə dəyişər? r er kədər uzaqlaşanda 4 dəfə azalır, üzərinə 1 gəlib kvadrat dəfə azaldırıq. Çünki F ağırlığın hündürlükdən asılıq düsturu belə idi. J vurulsun M vurraq M R üsgəl H-nin kvadratıdır. Ona görə R olanda 4 dəfə azalır, yəni 1. 2 R olanda 9 dəfə fəzalır, 3 və burada artar olanları atıram. 3 R olanda 16 dəfə fəzalar, 4. 1 2 azalar olmalıdır. və 4. 55. Bərabərtəcilər hərəkət edən cismin hərəkət tənliyi verilmişdir. Cismə təsirin qüvvənəvəzliyi modulu 40 olarsa kütləsi necə kq-dır? Bu ifadədən görürük ki, deməli a = 0.8-dir, çünki a² / 2, yəni a / 2 0.4-dürsə Q asfond 8-dir. m = f bölünsün a düsturuna görə 40 bölünsün 0.8 408-ə böləndə cavab olur 50. İndi belə bir sual verə bilərsiniz. Niyə burada m-i bu düsturdan tapdıq? Yuxarıda demişdim, əslə deyil. Bu sadəcə düstur olaraq kütlənin qiymətinin tapılması. Çünki qüvvə ilə təcil bir-birlə düz mütənasibdir. Qüvvə artanda təcil artır. Amma kütlə Düstur olaraq aslı görünsə də nə təcildən nə də qüvvədən aslı deyil. Kütlə cismin ətalətli ölçüsüdür. 56. Şəkildə təsvir olunan hərəkət sistemi sərbəst buraxıldıqda iplərdə yaranan gərilmə qüvələri bərabər olur. Kadisinin kütləsi neçə kiloqram olduğunu müəyyən edin. İplərdə yaranan gərilmə qüvvəsinin düsturu T = 2m1m2 bölünsün m1 üstəgəl m2 vurulsun jdir. Burdan kəmetləri yerinə qoysam 2 vurulsun 3 vurulsun 2 birinci şəkil üçün bunu həll edirəm bölünsün 5 vurulsun 10. Bunla bunu ixtisar aparanda 2 qalır. Deməli 2 vurulsun 2 4 2 vuranda 8, 8 də 3ə vuranda verir 24. Eyni qaydanı burda yazsam, yəni m qoymayacam yerinə k yazacam 2 vurulsun k vurulsun 6 bölünsün k üstte cala 6 vurulsun 10 beraber de 24 e. Demek bu ifadenin çarpaz buranda. Yukarıda 12K ona vuranda bu verir 120K beraberdi. 24K üstte gel 6 * 24. -də. Bu ifadədən 120-dən, deməli 12 120-dən 24-ün çıxanda qalır 96k = 6 * 24 və k-nı tapanda 6 * 24 / 96. 8-ə ixtisar aparsam, burada qalır 3, burada qalır 12. 3 dəfə aldım 18. 18-i də 12-yə böləndə verir 1,5 kq. Yoxlaya bilərsiniz. Bunu da yoxlayanda belə yazacağın. 2 vurulsun 1,5 vurulsun 6 bölünsün 1,5-in üstü 6 gəlirik. Bu verir 7,5 vurulsun 10. Burdan deməli 3-ə 1,5-ə ixtisar aparsam burada qalır 5. 10-a beşə paranda burda qaldı 2. 2 dəfə 2 kimi 4, 4 dəfə 6-nı da 24 edir. Deməli, sualda k-nın kütləsi oldu 1,5 kq. Sıfır gərilmənin düsturundan istifadə edərik. Birinci düstura görə tapdıq ki, gərilmə 24-dür. Sonra ikinci düsturda, yəni ikinci hal üçün 24-ə bərabərləşdirdik gərilmənin düsturunu. 57. Uyğunluğu müəyyən edin bərabər yeyinləşəndi. Bərabər yeyinləşən bir sükunətdən başlayan oxsuz da yeyinləşəndi. Yəni birə a-nı əlavə edirəm. Həmçinin də deməli d bəndi də yeyinləşəndi. Sadəcə x oxu nəkisidir. Sürət də təcil də mənfidir. İkinci bərabər yavaşlan. Bərabər yavaşlayanda sürət gördüyünüz kimi azalır. Biri müsbət, biri mənfidir. B variantı və e variantı aiddir. Burada da sürət mənfi, təcil müsbətdir. Bərabər sürətli. Buna isə gedir c variantı sürət sabitdir. 1-ə A, 2-yə B, E və 3-ə C variantı. Sonra cavab eləqində gəldilən, yəni yazılı tipli suallara çatdıq. Çevrəcə bərabərsətlərlə hərəkət edən cismin dövrətmə tezi 0.5-dir. Nə qədər vaxtdan sonra cismin xətti sürət dəyişməsinin modulu onun xətti sürətindən 2 dəfə böyük olar? Bu qaydaya əsasən yazırıq ki, 2 dəfə böyük olarsa yazırıq delta V = 2V-yə bu nə zaman olur? T bərabərdir 1/2 periyodda. Yəni periodun yarısında bərabərdir. Ona görə birinci buradan periodu tapmalıyıq. T bərabərdir 1 bölünsün N-dən 1 bölünsün 0.5. 1 0.5-ə böləndə olur 2 saniyə. Period 2 saniyə dediyimizdə də bərabərdir 1/2 period olduğuna görə 1/2-ni 2-yə vuran da olur 1 saniyə. Sözlə yazırsınız ki 1/2 periyodda sürətin modulsa dəyişməsi ə, sürət dəyişməsinin modulu xəttin sürətdən 2 dəfə çoxdur. Yəni 2V-yə bərabərdir. Periyodu tapıb yarısını götürürsüz. 59. Axın sürəti V say olan çay 10 nöqtəsindən 2 A və B qayıqları göstərilən istiqamətlərdə suya daxil olur. Qayıqlar çayı hansı nöqtələrdə tərk edərlər? Öncə çayı keçmə müddətlərini tapsaq, burdan yazırıq TA = TB. Bu da bərabərdir. Diqqət edirsiniz 4 damadı. 4 bölünsün. VY-lərə baxsaq, VY bərabərdir VB Y, bu da bərabərdir 2. İkisinin də y toplananı 2-dir. Bölünsün 2-yə, bu da bərabərdir 2. Yəni 2 saniyə çayı hərəkət edirlər. Belə fikirləşək, şey, çayın uzunluğunu 4x götürməliyəm. 4 götürdüm ki, daha rahat başa düşəsiniz. A nöqtəsinin Vx-i 0'dır. A yalnız Vçayr ələ aparır. Ona görə də burdan LA bərabərdir. Yəni x oxu istiqamətindən getməyi Vçay vurulsun 2. Çayın sürəti 1-dir. 1-i 2-yə vuranda 2 elir. 2 dama sağa gələcək. Yəni gəlib çıxacaq N nöqtəsinə. A N nöqtəsinə çıxar. Sözlə yazmalısız ki, çayı keçmə müddətləri eynidir. Üçüncü sürətlərin şaqli toplananlara eynidir, yəni y-lər eynidir. Amma L bəyini tapanda baxırıq bəyinin özünün də bir dəmə sürəti var. Ona görə Lb bərabərdir 2 vurulsun vxb üstəgəl vy. Hərəsi 1 olduğuna görə 2 vurulsun 2 bu da olur 4. B 4 dəmə irəli getməlidir. 1 2 3 4 o da S nöqtəsinə çıxacaq. B S nöqtəsində çıxar. Çünki A cisminə baxsaq, A cismi yalnız y oxu istiqamətlə gedir. Vx-i 0 -ı idi. A-nı irəli aparan, x oxu istiqamətinə aparan çaydır. Ona görə A-nı tapanda sadəcə yazdım Vt * 2, yəni zaman. O da 2 dam oldu. Amma B-yə baxanda, B-də isə həm özünün 1 daması var, həm də çayın sürəti üzərinə gələndə 2 iki oldu. 2-ni 2-yə vurduq 4. Ona görə A cismi N nöqtəsində çıxar, 2 dam aşağıda. B cismi isə S nöqtəsində çıxar, 4 dam aşağıda. 60. Aşağıdakı şəkildə kütləsi 2 kq, m2-i bərabərdir 3 kq olan ikinci cisim verilmişdir. m1 kütləli cisim sükunətdədir. m2 kütləli cisim isə 60 Nt N gücün təsiri ilə tərcəh edilir. Əgər m2 kütləli cismin üzərinə m1 kütləli cismi qoyaraqsa eyni dərəcə güc sərək etdirsə cisimlərin hər birinin təcil arasına necə və nə qədər dəyişiklik baş verir? Cisimlərlə sət arasında sürtünmə nəzərə alınmır. Başlanğıcda biz a2-ni tapsaq, a2 burada yazılan başlanğıcı çalı. a2 bərabər idi f bölünsün m2 idi. Yəni 60 bölünsün m2 3 kq-dır. Bu da verdi 20 metr bölünsün saniyə kvadratıdır. Bu başlanğıcsa ikincinin təcilidir. a1-i tapanda a1 bərabər idi f1 bölünsün m1. Bu da 0 bölünsün İkiçi oldu bütün 0'dır. Başlanğıcda birinci sükunətdə olduğuna görə, yəni sükunətdədir, F bərabərdir 0dursa, a bərabərdir 0'dır. Burda isə a bərabərdir 20-dir. Üstüstə qoyulduqdan sonra isə artıq ikisi də eyni təcilnə keçəcək. Yəni a1 burada ştrik qoyuram, sonradır ya da ulduz sonrakı bərabərdir a2 ulduz. Bu da bərabərdir F bölünsün m1 + m2. Yəni 60 bölünsün 5 oldu 12 metr bölək saniyə kvadratı. Bizə deyir ki, m1 qoyarsa eynidir artıq vəsərləcəcə cismlərin hər birinin təzərəsində necə və nə qədər dəyişiklik baş vermişdi? Yazırıq ki, birincinin təcili 12 metr bölək saniyə kvadratı artıb, çünki 0-dan 12-yə gəldi. ikincinin təcili 8 metr bölək saniyə kvadratı azalıb. İzah edə belədi, başlanğıcda birinciyin təcili 0 idi, sonda birinciyin təcili 13 oldu. Ona görə də birinciyin təcili 12 metr bölək saniyə artdı. İkinci isə 20-dən 12-yə gəlib, ikinci isə 8 metr bölək saniyə kvadratı azaldı. Beləcə birinci qrupa aid olan 30 sualı yekunlaşdırdım. İndi də 4-cü qrupa aid olan 30 sualın izahını verəcəm. Hədəf kurslarından 11-ci sinif 4-cü ixtisas blokuna aid olan fizika suallarının izahına baxaq. Hansı bərabərlik doğrudur? 1 kubmetri 10^4 kubsantimetr yazıb bu yanlışdır. Çünki bilirik ki 1 metr bərabərdir 10^2, yəni 100 santimetrdir. Eğer bunu kuvarta üstü kuba üstü bir kub 10 üstü 6 kub santimetre olur. Sonra bir kub desti metr 10 üstü 3 kub metrdi, min kub metrdi. Bu yanlıştı. Çünkü aslında bunun eksisi mümkündü. Yani bir metrin kubu beraberdi 10 üstü 3 desti metrin kubudur. Bir kub desti metr beraberdi 10 üstü 3. Belki burada menfi 3'tü. mində bir belə götürə bilərik. Əgər digəri çıxmasa belə olacaq. Kub metir, 1 kub desimetr 0.1 litrdir. Yanlışdır. 1 litr 1/100. Bu da yanlışdır. Cavab C bəndidir. Sadəcə burada testdə mənfi düşməyib, mənfidir. Yəni əgər 1 metrin kubu 10^3 kub desimetrdirsə, 1 desimetrinin kubu da 10^-3 metrin kubudur. 63. Nə dedik ki, sürətim vaysamda dəyişməsinə bərabər olan kəmiyyət bu birinci qrupda da var idi. Təcildir. 63. Aşağıdakılardan hansılar doğrudur? Yenə eyni suallardır. Eyni sualların üzərindən qısa bir də keçəcəm. Yanlış olan burdan bir dənə bunu yazıram. Deməli a - b = c-dir. Burdan da 4-dən başqa hər biri doğrudur. Cavab 1 2 3 5-dir. Kiloqram metr bölünsün saniyə kvadratı hansı fiziki kəmiyyətin vahidinə uyğundur? Bu da qüvvənin vahididir. Çünki 1 N-u tapanda N = kq * m / s²-dir. 65. Həcmi 3 litr, kütləsi 1.2 kq olan mayenin sıxlığını hesablayın. Yenə eyni sualdır. ρ = m / V ilə 1.3-ü içini bölürsüz 0.003-ə. Cavab olur 400 kq/m3. 66. Çevrəcə bərabərlətlərək idan cismin dördüncü təziliyi ortamızda 25 s^-1-dir. A-dan keçəndən sonra 10-cu saniyəyə sonda cismin xətti sürəti və təzilin istiqamətini tapın. Tezliyi 0.25-dirsə periodun tapanda T = 1/n. 1-i bölürük 0.25-ə, bu da verir 4 və 10 saniyəni bölsəz 4-ə verir 2 tam 2/1. 2,5 dövr eləyib. A-dan başlayandan sonra 1 tam dövr elədi, sonra ikinci dövr elədi, 2/1 dövrdə gəlir düşür C nöqtəsinə. C-də olanda sürət toxunan istiqamətdir. Yəni sola təcəssəm mərkəzi olduğuna görə yuxarı olacaq. Sola və yuxarı cavab C bəndidir. Belə də götürə bilərsiniz. Hərəsi 1 saniyə olduğuna görə 4 saniyədə qayıtdı yerinə, 5, 6, 7, 8-də təzən yerindədir, 9-da burda, 10-da isə C nöqtəsindədir. 67. 6 kilometr dəqiqəni metr/saniyə ifadə edin. Bu da oxşar sual idi. 6 kilometr bölünsün dəqiqədir. Buna bərabər qoyursunuz. 6 qalır yerində. Kilometrin yerinə 1000 metr, dəqiqənin yerinə 3600, üzr istəyirəm, saatla qarışdırdım. Dəqiqənin yerinə 60 saniyə. 600 də 6-ya böləndə cavab olur 100 metr bölünsün saniyə. A variantı. 68. <coughs> Modul nöqtənin çevrəyə bərabərsədlərində xətti sürətin bucaq sürətindən asılıq diaqramı verilib, çevrənin radiusun ən böyük qiymətinə uyğundur. V-nin düsturunu yazsaq, V = omega R. Bu düsturdan R-nı tapanda R = V bölünsün omega. Yəni V-yə yaxın olan böyük olacaq. Bu nöqtələrdən düz xətlər keçirsək 1 ən böyükdür. Cavab A variantıdır. Ən kiçiyini sorsaydı 3 idi. Düsturu yazırsınız. Kəsrin sürətinə yaxın olan böyük, məxrəcinə yaxın olansa kiçik olur. 69. Sükunət vəziyyətindən düz xəttli bərabər təcilərlə işə başlayan cisim 1-ci saniyə, 1-ci yarısında 40 metr, 2-ci yarısında nə qədər yol gedə bilər? Bu da artçı təcərrüdlərin nisbəti kimi olduğuna görə, 1-ci yarısında xdirsə, 2-ci yarısında 3xdir. 3 dəfə çox olacaq. Əgər 1-ci də 40dursa, 2-ci də 3 vur 40 olacaq 120 metr. Artçı təcərrüdlərin nisbəti kimi olur. 1 3 5 7 və s. 70. MV kvadratı bölə yer nədir? Bu da qüvvənin düsturudur. Çünki a = v kvadrat bölə r idi. F = ma-dan olur m v kvadrat bölə r. 71. Çənar vahidini müəyyən edin. Burda saniyədir, çünki hər biri uzunluq vahididir. metr, kilometr, santimetr destinədir. 72. Düz xəttli bərabər sürətlə hərəkət edən avtomobilin sürəti 75 km/saatdır. 2 saatda saat getdiyi yolu tapın. S = VT ilə taparıq. 1-ci qrupda 2-ci saatda deyildi, burada isə 2 saatdır. Sadəcə 75 km/saati vururuq 2 saata. Saatlar ixtisar gedir. 75-i 2-yə vuranda 150 km. 73 Vedrədə olan suyun sıxlığının həcmdən asılıq qrafiki aslı deyil. Düzdür, rho = m/V düsturu var, amma həcm artdıqca kütlə artdığına görə sıxlıq dəyişməz. 74. Cisim 10 dəqiqə 300 dövr etmişdi. Tezliyi tapın. Tezliyin düsturunu yazdaq. n = n/t-dir. 300/10 dəqiqə, yəni 10 * 60 saniyə çevirdik. Burda da 30 bölüyə 60 0.5 saniyə üstü -1. 75. Maddi nöqtə verilmiş radiuslu, buna diqqət edin. Çevrəcirə dördmə periodun 3 dəfə artırdıqda təcil necə dəyişər? A-nın düsturunu yazsaq, a bərabərdir verilmiş radius dediyinə görə. Omega kvadratı r-dən gətiririk. 4 pi kvadratı r bölək T kvadrat. Çünki omega bərabərdir 2 pi böl T-dir. Burdan görürük AT-dən kvadratik tərsin aslıdır. Periyodu 3 dəfə artıranda 9 dəfə azalar. 76. Düsturdan düstur alınmasıdır. Bu da əslində müxtəsa vurma düsturuna gətirəcəyin. Yuxarıya baxırıq. V kvadrat sax V0 kvadratı. Bunu yazırıq V - V0 V + V0 bölünsün 2a yerində bu tərəfə də a bölünsün v - v0 v - v sıfırla v - v sıfır vururdu a ilə a-nı ixtisar aparanda qalır v + v0 / 2 b variantı 77 cisim çevrə əzrə 5 metr/sürətlə hərəkət edir 1/2-də onun sürət dəyişməsinin modulunu tapın sürət dəyişməsinin modulunu tapa biləndə çevrə üzrə hərəkətdə delta t bərabərdir 1/2 period olduqda deməli delta v sürət dəyişməsinin modulu bərabərdir 2v 2 vurulsun 5 cavab olur 10 on. 10-cu birinci qrupda da eyni sual var idi əgər modulda dəyişmə deseydi 0 idi, amma dəyişməsin modulu deyəndə vektoryaldan danışırıq, yəni vektorial dəyişmədən danışırıq. O da verir 10. Çünki yarım periyodda sürətlərə diqqət elənsəz, burada sürət bu istiqamətdədir 5, burada əksinədir 5. Əks olanda sürətlər toplanır. Məsələn, 1/4-də 3/4-də v 3/2 olardı. 78 İkinci cismin hərəkət tənliyi verilmişdir. Görüşənə qədər ikinci cismin getdiyi yolu tapın. Öncə görüşəndə koordinatlar eynidir. Ona görə x1 = x2 yazırıq. 10 - 5t = 3t - 46. Burdan 8t = 56. t = 7. 7-ci saniyədə görüşüblər. İkinci cismin getdiyi yol 3t-dir. S2 = 3 * 7. Bu da verir 21 D variantı 79 Terpəməs bloklardan keçirilmiş uzanmayan çəkilsiz ipdə şəkildə kimi hər birinin kütləsi m olan yüklər arasılmışdır. Sistemin təcilini tapın. Sol tərəfə baxırıq, 1m var, sağ tərəfdə 3m var. Burdan a abər = m1 - m2 m1 / m2 * j-dir. 3m - m, çıxılsın, m kütsin üstə gəlir vurulsun j. Kəsrin sürətində qalır 2m, məxrəcində qalır 4m vurulsun j. m-lər aparanda cavab olur j/2. Cavabdır. Nə isə. Kütləsi 15 kq olan cisim 4 təcil verən əvəzleyici qüvvəni tapın. Yenə F = ma düsturunu istifadə edirik. 15 vurulsun 4 60 N. Yə bəndə. 81 Euler Vendaqramla əsasən uyğunluğu müəyyənin. Sürət və təcil üçün. Vektorial kəmiyyətdə bu hər cisimə aiddir. x də vektorialdır. Vahidi metr/saniyədir sürət, metr/saniyə kvadrat təcil. Çevrəyə bərabərsürət hərəkətdə toqunan istiqamətdə yönəlir, çevriyə toxunan sürətə aiddir. Mərkəzə doğru yönəlir, təcil mərkəzə qaçma təcilidir. Çevrəyə bərabərsürət hərəkətdə modulca sabit, istiqamət isə dəyişir hər ikisi. Cavab bu şəkildə olacaq: 2 4 3 5 və 1 6. 2 4 3 5 1 6 C variantı. 60 üçün. Açar sözlərdən müəyyən arzıqla istifadə edərək mətni tamamlayın. Dövrütmə periodu skalyar cəmiyyət olub vahidi 1 saat, 1 saniyədir. Saatın saniyə qırabilin dövrütmə periodu 1 dəqiqə. Dəqiqə qırabilin dövrütmə periodu 1 saat. Saat dəqiqəbilin dövrütmə periodu isə 12 saatdır. 3 2 4 1 5 3 2 4 3 2 4 1 5 D variantı 83 Modul noktar radiusu 50 sm-dan çəvrə üzrə hərəkət edir. Radius vektorunun dönmə bucağı 4 dəqiqə qalınlar artarsa aşağıdakılardan hansı doğrudur? Birincisi, phi = 4 də verilibsə burdan omega = 4-dür, çünki phi = omega t-dir. R bucaq sürətinin 4-dür, bunu tapdıq. Xətti sürəti tapanda V = omega R, yəni 4 * 0.5, bu da verir 2 metr/saniyə. 0.5-i burdan tapdıq. 50 santimetri metrə çevirdik. Yəni ə, sürəti də 2 metr/saniyədir. Əgər təcilini tapsaq, a = omega kvadratı R ya da omega V düsturu var. Bu düsturla getsək 2 * 4, bu da verir 8. O me kvadrat 800, yəni 4-ün kvadratı 16, 16-nı 0.5-ə vuranda yenə 800 eləyir. Cavab 1, 3 və 5-dir. 84. Cismin kütləsi haqqında aşağıdakı verilən ifadələrdən hansılar doğrudur? Yenə bura ulduz qoyuram. Burada xüsusi bir sual kimi baxanda, vektorial fiziki kəmiyyətdir, yanlışdır. Kütlə skalyardır. Qollu tərəzi ilə ölçülür. Doğrudur. Cismin inersiya təlim miqdarı ölçülüsüdür. Doğrudur. Düzdür. m = f / a düsturu var, amma kütlə bulardan aslı deyil. Ona görə də bu 3 və 5-i nəzərə almıram. Burda 2 4. 85. Şəkildə iki avtomobilin sürətləri və hərəkət istiqaməti verilmişdir. İkinci avtomobilin birinci avtomobilə nisbətən sürətinin modulu neçə kilometr/saatdır? Burdan V2 - V1-i tapanda yazırıq eyni istiqamətdə olduğuna görə V2 - V1-ə bu Yəqin ki 160dır, yoxsa 100dür? Biraz çay düşüb. 100 olaraq götürsək 110-dan çıxırıq 100-ün 10 km/saat. Məncə belə olmalıydı, çünki əks halda olsa, ikinci avtomobilin birinci avtomobilə nisbətən sürətini tapaanda çıxanda əgər 160 olsaydı, -50 verərdi. Açıq suallarda da mənfini məncə kodlaşdırmaq olmur. Yoxsa əgər bu 160dsa, çıxanda mənfi 50-ni götürəcəksiniz. İstiqamətə görə mənfi 50 ola bilər. 86. Sürtünməsi nəzərə alınmayan səhddə m və 4m kütləli simlər 60 N-la dartılır. Gərilmə qüvvəsini hesablayın. Burda baxırıq, ümumi 5m-dir. Tənasıb ilə yazırıq. 5m-ə uyğun olan 60dsa, gərilməni yaradan m-dir. m-ə uyğun olan T1-dir. Bu ifadədən T1-i tapsaq, T1 = 60 * m / 5-ə. 60-ı da 5-ə böləndə cavab olur 12 N. 87. Uyğunluğunu müəyyən edin. Bərabər yeyinləşəndir. Sükunətdən başlayan olduğuna görə a = yeyinləşəndir. Hər ikisi mənfi olduğuna görə d də bərabər yeyinləşəndir. Bərabər yavaşlayan B və E variantlarıdır cüburda da biri müsbət, biri mənfidir. Təcillən sürətlə gedir söhbət. Bərabər sürətli isə C-dir. 1-ə AD, 2-yə BE, 3-ə C, C variantı. Çatdıq situasiya sualına. Artıq birinci qrup olduğuna görə birinci qrupda situasiya suallarına baxılacaq. Yəni bir-birinə əlaqəli üç sualdır. Başlanğıc sürəti 10 m/s, kütləsi 5 kq olan cisim sürtünməsiz yolda üfüqi istiqamətdə üç qüvvə təsiri ilə ox ox istiqamətində hərəkət edir sürtünmə nəzərə alınmır. Cismin aldığı təcilin proyeksiyasını hesablayın. Öncə əvəzləyici qüvvəni tapmalıyıq. Baxırıq, sağ tərəfə çəkən qüvvə, yəni F1 + F2 30 + 40 = 70-dir. 70 F3 80-dir. Ona görə F əvəzləyicini tapanda F3 - F1 + F2 80-dən 70-i çıxdıq, 10lükdür. 10 N əvəzləyici qüvvə var və bu tərəfədir. Təcili tapanda a abər = f əvəzləyici bölünsün m-dir. Yəni sadəcə 10-u bölürük kütləsi 5 kq-a. Cavab olur 2 m/s2. Öncə əvəzləyici qüvvəni tapmaq üçün eyni istiqamətdə olanları topladıq, birnə ikini, əks olanı çıxdıq, yəni 3-ü çıxdıq, sonra isə nisbətinə tapdıq. 69. Cismin 3 saniyə müddətində getdiyi yol neçə metrə bərabərdir? V0 = 10, a = 2 və yavaşırdığı üçün S = V0t - at2/2 ilə yazırıq. Yəni 10 * 2 - 2 * 4/2. Zamanla yerinə çıxır. 20-dən çıxırıq 4-ü. Cavab olur 16 metr. 90. Cismin sürətinin zamanla asılıq qrafigini qurun. V-nin T-dən asılılığını çəksək. Cisim x ox istiqamətində gedir, sürəti V0 10'dur. 10-dan başlayır, yavaşlayır. 5-ci saniyədə sürət düşür 0-a, sonra isə x oxununun əksinə. Sürətin zamanla asılılığı bu şəkildədir. Çünki V0 = 10-dur, şərtdə özü verilib. Birinci sualın şərtində təcili tapdıq ki, əksinə olduğuna görə lap burada mənfi ilə yazıram. a = -2. Çünki qüvvə hərəkətin əksinədir. Belə olduqda cisim yavaşlayır. İlk olaraq yavaşlayır, ondan başlayır sürət düşür 0-a. 5-inci saniyədə olur 0. Çünki 10 - 2t = 0-dan t = 5-dir. Sonra isə x oxunun əksinə yəqinləşir. Beləcə 11-ci sinif 1-ci və 4-cü qrupa aid 60 sualı yerinəçdırdım. Bular hədəf testinə aid, deməli 1-ci və 4-cü qrupa aid fizika suallarının izahı idi. Sağ olun, növbəti videolarda görüşənə qədər.